5 Ağustos 2019. il. Deilingü Süleymano diyez 31. Kafe elendi. Ha, elendi. Elendi. Dönenki videonu izlemsen. Ne hakkındaydı dönenki video? Ha. Haradan başlayayım İngilizce'ni öğrenmeye? İzlememsen ise mutlak izle. İzlediğinden sonra bu videonu izlesen, bu video senin için önemli. Eğer 9 uyduysa 10 olacak, belə deyim. En az 10 olacak. Bir pilli artacak. Ya da bir point. Nətəsən, canın başın necədir? Keçən həftə 5 qəşəng ləzzətli babat strukturu öyrəndik. Bu həftə də babat strukturlarla gəlmişəm sənin qarşına. Hə, inşallah maksimum produktiv, səmərəli, gözəl olacaq, faydalı olacaq sənin üçün. Başlayaq bu həftənin ilk cümləsi, yəni bugünün Deilingü Süleymanovunun cümləsi. The doctor is responsible for his patient. Düz dedim cümlə. The doctor is responsible for his patient. The doctor, həkim deməkdir, həkim, doctor. To be responsible for something. Nəyəsə görə məsul olmaq, məsuliyyət daşımaq deməkdir, məsuliyyətli olmaq deməkdir. Answer all. For his, onun deməkdir, patient isə patient, xəstə deməkdir. The doctor is responsible for his patient. Yəni, həkim xəstəsinə görə məsuliyyət daşıyır, patientinə görə. Mr. Süleyman Ostayl desə, həkim başı ilə cavab deyir xəstənin başından bir tük belə əksik olmasın. Nətər idi bu? Nəysə, indi bu cümləni açıqlama bölməsindən oxuya-oxuya mənim səsimlə 3 dəfə dinləməyini istəyirəm. Amma necə oxuyacaqsın? Gözündən izləyəcəksən. Yəni, səs salmırsam. Sadəcə mənə dinləyə-dinləyə gözündən izləyirsən. Yaxşı? The doctor is responsible for his patient. The doctor is responsible for his patient. The doctor is responsible for his patient. Super. İndi gözlərini yum və bu cümləni ən sevdiyin insana dediyini xəyal et. Əvvəlki Deilingü Süleymanovları izləmirsənsə, zətən bilirsən ki, bu zaman iki yaddaş formasını birdən istifadə etmiş olacaqsan. Biri təsəvvürdür, xəyal gücü deyək biz buna. İkincisi isə emosional yaddaş növüdür ki, bu ikisi sahib olduğumuz ən güclü yaddaş növlərdir, bu 100-ə mindir. Ən sevdiyin insanın bir şey dediyini xəyal etdiyində belə xoşbəxt hiss etməyi kifayət edir, ona görə hiss etməyin, yəni təsəvvür edər, yəni ən sevdiyin insana dediyini xəyal etməyin istəyirəm. The doctor is responsible for his patient. De, bu cümləni ona de. Super, belə qəşəng hiss elə, o xoşbəxtliyini hiss elə, yayılsın içinə qəşəng. Bütün hüceyrələrin yayılsın o xoşbəxtliyi. İndi dilini dodaqlarının arasında dişlə və bu cümləni mənim səsimi kopyalamağa çalışaraq 10 dəfə bacardığın qədər yüksək sürətlə deməyə çalış. Doctor is responsible for his patient. Səs salmağa çalışmırıq. Bilirsən, bu cümləni deməyə çalışırıq. The doctor is responsible for his patient. Doctor is responsible for his patient. İndi mən normal tələffüz eləyəcəm, sən də mənim səsimi kopyalamağa çalışacaqsan və 10 dəfə deyəcəksən. Yetdi? The doctor is responsible for his patient. Bacardığın qədər sürətlidir. The doctor is responsible for his patient. Kopyala səsimi, bacardığın qədər sürətli. 10 dəfə. The doctor is responsible for his patient. Supersən. İndi. Praktika zamanıdır. Bu gündə daxil olmaqla 3 gün boyunca hər axşam 15-20, maksimum 30 dəfə bu cümlə üzərindən praktik eləməyini istəyirəm. Amma quru-quru yox. İçərisindəki sözləri dəyişə-dəyişə. Məsəl üçün, kim kiməsə qarşı məsul ola bilər? I am responsible for my students, məsəl üçün. Okay? Mən tələbələrimə qarşı məsuliyyət daşıyıram. The doctor is responsible for his patient. Gördün ki, sözü dəyişdi. The teacher is responsible for his student. You are responsible for your health. Sağlamlığına cavab deysən, sağlamlığın üçün məsuliyyət daşıyırsan. Okay? Əla, başqa kim nələrəsə görə məsuliyyət daşıya bilərsə, yeni sözlər öyrən, bu cümlənin içərisində istifadə edə biləcəyin, sənə lazım olduğunu, olacağını düşündüyün sözləri qəşəng öyrən və bunları quru-quru deyil cümlənin içərisində öyrəndiyin üçün bir növ hörümçək toruna yapışmış minçəklər kimi ömürlüyü sənin beyninə yapışacaqlar onlar. Bu Deilingü Süleymanovlu isə səninlə sağollaşıram dostum. Sabah görüşəcəyik inşallah növbəti Deilingü Süleymanovla. Sənin qulaqlarında, mənim səsimdə, bizim ürəklərimizdə, bizim sevgimizdə və bizdə. Diqqət elə özünə, müəllimin səni çox istəyir. Sağ ol, qal, gecən xeyrə.